Əhali insan hüquqlarını necə qavrayır? Onlar üçün ən vacib olan insan hüquqları və yaxud insan hüququ hansılardır? Əhali insan hüquqlarını qoruyan qanunların mövcudluğu ilə onların praktikada tətbiqi arasında fərq və ya uçurum görürmü? Vətəndaş aktivliyi insanlar üçün niyə vacibdir? Hansı sahələrdə vətəndaş kimi aktiv olmaq insanlara daha cəlbedici görünür və niyə? Biz 2020-ci ildə Azərbaycanda bəlkə də müstəqillik dövrünün ən aktiv vətəndaş cəmiyyətini gördük. Əvvəlcə pandemiya səbəbindən aktivistlərin, sıravi vətəndaşların, şirkətlərin, tanınmış şəxslərin pandemiyadan maddi əziyyət çəkən və ya pandemiya səbəbindən maddi əziyyət çəkən vətəndaşlara yardım etdiyini gördük və daha sonra 2-ci Qarabağ müharibəsi dövründə və müharibədən sonraki dövrdə, hansı ki indi də davam edir, vətəndaşların təşkilatlanaraq müharibə bölgəsinə yaxın ərazidə yaşayan vətəndaşlara, qazi və şəhid ailələrinə, müharibə zonasındakı əsgərlərə yardım etmək üçün yüksək şəkildə təşkilatlandığını gördük. Nəzərə alsaq ki, hökumət müharibənin getdiyi dövrdə dövlət təhlükəsizliyini əsas gətirərək internetə çıxışı məhdudlaşdırmışdı. Vətəndaşların bu şəraitə baxmayaraq güclü şəkildə təşkilatlanması Azərbaycan cəmiyyəti üçün çox yeni bir şey idi. Çünki bu aktivlik həm pandemiyaya qədər, həm də müharibəyə qədər ciddi şəkildə nəzarət altında saxlanılan bir cəmiyyətdə baş verirdi. 2019-cu ildə The Economist-in demokratiyanın dəyərləndirilməsi reytinqinə əsasən 167 ölkənin yer aldığı siyahıda Azərbaycan 146-cı yeri tutur, Birləşmiş Ərəb Əmirlikləri və Sudanın arasında. The Economist Azərbaycanı diktatura kimi dəyərləndirir. Daha Freedom House Azərbaycanı azad olmayan və ya avtoritar ölkə kimi dəyərləndirib. Siyasi rejimlərin növünü müəyyənləşdirən və fəaliyyətini izləyən beyin mərkəzləri və yaxud istənilən beyin mərkəzi və yaxud təşkilatların göstəricilərinə baxsaq, Azərbaycan kök salmış və yaxud oturmuş avtoritar rejimdir. Biz belə bir qapalı siyasi mühitdə və müharibə kontekstində əhalinin insan haqlarını necə başa düşdüyünü və vətəndaş aktivliyini necə qavradığını öyrənmək üçün Azərbaycanda ictimai sorğu keçirmişik. Öyrənmək istədiyimiz şeylərə aşağıdakılar daxildir. Əhali insan hüquqlarını necə qavrayır? Onlar üçün ən vacib olan insan hüquqları və yaxud insan hüququ hansılardır? Əhali insan hüquqlarını qoruyan qanunların mövcudluğu ilə onların praktikada tətbiqi arasında fərq və ya uçurum görürmü? Bundan əlavə, vətəndaş aktivliyi insanlar üçün niyə vacibdir? Hansı sahələrdə vətəndaş kimi aktiv olmaq insanlara daha cəlbedici görünür və niyə? Sorğunun qısa texniki tərəflərindən danışacağam. Biz sorğunu 2021-ci ilin yanvar ayında keçirmişik və 18 gün ərzində 1575 tam doldurulmuş sorğu anketi əldə etmişik. Azərbaycanda ictimai sorğu geniş yayılmadığından bir haşiyə çıxmaq istəyirəm. İctimai sorğunun nəticəsi o demək deyil ki, biz nəticələri analiz edərkən illa ki Azərbaycan cəmiyyəti belə düşünür deyə bir şey iddia edirik. İctimai sorğu istənilən kontekstdə təkcə Azərbaycanda yox, istənilən ölkədə keçirilən ictimai sorğu sadəcə sorğunu keçirənlərə təxmini bir sentiment verir. İnsanlar hansısa bir fenomen haqqında nə fikirləşir və niyə belə fikirləşir?
Biz sorğunu qlobal trend izləmə və proqnozlaşdırma texnologiyası şirkəti olan Rivi ilə aparmışıq. Rivi sorğu iştirakçılarının şəxsiyyətini müəyyən edə biləcək heç bir data toplamır, heç bir məlumat toplamır. Sorğuda iştirak edənlərə iştirak üçün sövq edici heç nə təklif olunmayıb və sorğuda iştirak tamamilə könüllülük əsasında olub və sorğuda insan haqları, vətəndaş aktivliyi haqqında müxtəlif suallar soruşulub və ancaq 2 demoqrafik sual soruşmuşuq: yaş və cins. Bu gün sizinlə sorğunun nəticələrini və qısa olaraq bu nəticələrin vətəndaş cəmiyyətində aktiv olan fərd və təşkilatlar üçün əhəmiyyətindən danışacağam. Biz sorğunun bir neçə maraqlı nəticələri var və bəzi nəticələr bizim hal-hazırda cəmiyyətdə müşahidə etdiyimiz bəzi şeyləri bir daha təsdiqləyir. Əvvəlcə maraqlı nəticələr haqqında. Sorğunun ən maraqlı nəticələrindən biri Azərbaycanda müharibədən sonrakı nikbinlikdir. Ölkənin düzgün və ya yanlış istiqamətə getdiyini soruşduqda, sorğu iştirakçılarının 79% doğru istiqamət, yalnız 21% yanlış istiqamət cavab variantlarını seçib. İkinci maraqlı nəticə insanların və insan hüquqlarının qorunması haqqında və insan hüquqlarını qoruyan qanunların mövcudluğu haqqında pozitiv təəssüratlarıdır. Biz sorğu iştirakçılarına 2 sual vermişik. Biri, razısınız və razı deyilsiniz. Azərbaycanda insan hüquqlarını adekvat şəkildə qoruyan qanunlar var. İkinci sual isə, razısınız və ya razı deyilsiniz, Azərbaycanda mənim insan haqlarım qorunur. Birinci suala iştirakçıların 74% Azərbaycanda insan haqlarını adekvat qoruyan qanunların mövcud olduğunu deyib. İkinci suala 78% Azərbaycanda mənim insan haqlarım qorunur variantını seçib. Azərbaycanda keçmiş ən azı 20 ildə insan hüquqlarının vəziyyətini nəzərə alsaq və bugünkü çətinlikləri, problemləri nəzərə alsaq, bu nikbinliyin, bu təəssüratın haradan qaynaqlandığını izah etmək çox çətindir. Növbəti maraqlı bir nəticə insanlar üçün ən vacib insan hüquqlarının hansının olmasıdır. Aşağıdakı insan hüquqlarından sizin üçün ən vacibi hansıdır sualına iştirakçıların 24% söz azadlığı, 18% düşüncə azadlığı, 15% isə ədalətli mühakimə variantını seçib. Burada ən maraqlı nəticə ondan ibarətdir ki, iştirakçıların ancaq 7% etiraz hüququnun onlar üçün ən vacib hüquq olduğunu seçib. Bu ilk 3 yüksək faizli seçim təəccüblü olmasa da, yəni bunlar insan üçü də, yəni söz azadlığıdır, ədalətli mühakimədir, fikir azadlığıdır, insan hüquqlarının qolları olduğundan təəccüblü olmasa da əhalinin iştirakçıların ancaq 7%-nin etiraz hüququna üstünlük verməsi biraz təəccüblüdür. Biz buna iki izah verə bilərik. Niyə görə iştirakçılar üçün etiraz hüququ elə də populyar deyil. Birincisi, yəni nəzəri izah ola bilər. Yəni Azərbaycan kontekstinə baxmadan biz fikirləşə bilərik ki, insanlar üçün narazılığını ifadə etmə azadlığı vacib ola bilər, amma bu narazılığı ifadə etmək üçün vətəndaş aksiyada iştirak etməyi vacib saymaya bilər və öz narazılığını başqa yollarla ifadə etməyə üstünlük verə bilər. Azərbaycan kontekstində baxdıqda isə bunu belə izah etmək olar ki, polis siyasi və qeyri-siyasi olmasından asılı olmayaraq bütün etiraz aksiyalarını sərt şəkildə dağıdır. Və ona görə də etiraz hüququ vətəndaşlar üçün o qədər də cəlb edici hüquq deyil. Çünki onlar o hüququ onsuz da praktikada tətbiq edə bilmirlər. Amma biz bu sualı tərtib edərkən
fikirləşirdik ki, etiraz hüququ yəqin ki, ən yüksək faizli cavab olacaq. Çünki insan psixologiyası belədir ki, ona qadağan olunmuş şeylər, onun üçün məhdudlaşdırılmış şeylər ona daha çox cəlb edici görünür. Bu sualın nəticəsində bir demoqrafik məqam var, onu nəzərinizə çatdırmaq istəyirəm. Bu 7% ümumiyyətlə iştirakçılar arasında etiraz hüququna üstünlük verən iştirakçıların böyük hissəsi 65 yaşından yuxarı olanlardır. Biz bunu Sovet irsinin həmin yaş qrupuna olan təsiri ilə izah edə bilərik. Çünki bu yaş qrupunun nəsli Sovetin dağıldığı dövrdə, yəni Glasnost və Perestroykanın yol açdığı kütləvi narazılıqlar ərəfəsində təxminən 30 yaşlarında olublar. Və bu nəsil o nəsildir ki, 88-ci ilin noyabrından başlayaraq əvvəlcə gizli yığıncaqlar, daha sonra isə kütləvi aksiyalar təşkil etmiş və Azərbaycanın ümumiyyətlə azadlıq mübarizəsini təşkilatlandıran nəsil olub və nəticədə yəni hakimiyyət kommunistlərdən demokratiya tərəfdarı olan qüvvələrə, yəni Azərbaycan Xalq Cəbhəsinə keçib. Biz yəni bu seçimi 65 yaşında olan, 65 və ondan yuxarı olan iştirakçıların etiraz hüququna bu qədər üstünlük verməsini, onların Sovetin dağılma dövründəki həyat təcrübəsi ilə izah edə bilərik. İndi də sorğunun bizim cəmiyyətdə bu gün müşahidə etdiklərimizi təsdiqləyən və yaxud müəyyən qədər təsdiqləyən nəticələri haqqında danışaq. Biz iştirakçılardan hüquqları ən çox pozulan qruplar hansılardır soruşduq və ən yüksək faizli qruplar burada qadınlar, gənclər və LGBTQ olub. Qadınlar 19% təşkil edir bu sualın nəticəsində və qadınları seçən iştirakçıların 65% elə qadınlar özləridir. Bu sualın nəticəsi bir daha Azərbaycanda ailə daxili zorakılığın və yaxud ümumiyyətlə qadına qarşı olan zorakılığın mövcudluğunu və onun bir problem kimi hal-hazırda cəmiyyətdə hökm sürdüyünü bir daha təsdiqləyir. Növbəti sual iştirakçılardan hüquq mühafizə orqanları əməkdaşlarının şübhəli şəxs qismində saxlanılanlara, terrorçulara və müharibə əsirlərinə qarşı zorakılıq tətbiq etməsinə münasibətini soruşmaqla biz onların insan hüquqları haqqında nə qədər məlumatlı olub-olmadıqlarını öyrənməyə çalışmışıq. Sorğu iştirakçılarının əksəriyyəti şübhəli şəxs qismində saxlanılanlara və terrorçulara qarşı polisin güc tətbiq etməsinin qəbul edilən olduğuna inanır. Əksinə hərbi əsirlərə qarşı güc tətbiqi ilə bağlı eyni sual verildikdə güc tətbiqinə dəstək səviyyəsi xeyli aşağı düşərək 47% təşkil edir. 47% əslində çox aşağı faiz deyil, yəni 50%-ə yaxındır, amma biz buna daha geniş kontekstdə baxsaq, sorğu iştirakçıları arasında müharibə əsirlərinə qarşı güc tətbiq edilməsini məqbul sayan iştirakçıların faizi güc tətbiqinin məqbul sayan iştirakçıların faizindən qat-qat aşağı olduğunu görürük. Sorğumuz həm də iştirakçıların hüquq mühafizə orqanları əməkdaşları ilə qarşılaşdıqda öz hüquqlarını nə dərəcədə bildiklərini də ölçüb. Biz iştirakçılara onların şübhəli şəxs qismində saxlanıldığı ssenarisini təsvir edən 2 sual vermişik. Birincisi, dindirilmə zamanı onların susma hüququnun olub-olmadığını soruşmuşuq və yaxud onlara verilən suallara dərhal cavab verməlidirlərmi? İkinci sual isə onların dövlət tərəfindən ödənilmiş vəkillə təmin olunma haqqının olub-olmamasını soruşur. Birinci suala iştirakçıların 38%, ikinci sualı isə 41% sualın cavabını bilmədiklərini qeyd ediblər. Sorğunun daha bir nəticəsi cəmiyyətdə müşahidə etdiyimiz ədliyyə sisteminə inamsızlığı
göstərir. Biz iştirakçılardan onların hüquqlarının müdafiəsini kimə etibar etdiklərini soruşduqda çox maraqlı sual-cavab variantlarında çox maraqlı nəticələr görürük. İştirakçıların böyük hissəsi ənənəvi ədliyyə institutlarına, yəni məhkəmə və vəkillərə inanmır. Qanuni olaraq təsis edilmiş institutlara, yəni vəkillər və məhkəmələrə etibar edənlərin sayı son dərəcə aşağıdır. İştirakçıların 19% sualda təklif olunan heç bir qurum və ya instituta etibar etmədiyini, 19% vəkillərə, 16% isə məhkəmələrə güvəndiklərini deyirlər. Bu nəticə insanların ədliyyə sisteminə etibar etmədiklərini birmənalı şəkildə göstərir. Nəticənin ikinci maraqlı aspekti isə alternativ ədliyyə xidməti və ya paralel ədalət sisteminin mövcudluğunu göstərir. İştirakçıların 16% prezident administrasiyasına, 13% polisə və daha 12% isə Heydər Əliyev fonduna etibar etdiyini qeyd edib. Və sonda bir neçə sualla biz vətəndaşların niyə görə cəmiyyətdə aktiv olmalarını, hansı sahələrin onlar üçün daha cəlbedici olduğunu öyrənməyə çalışmışıq. Aşağıdakı təşəbbüslərdən hansını daha çox dəstəkləyərdiniz sualına iştirakçıların əksəriyyəti yoxsulluq içində olan ailələr, şəhid ailələri və orduya dəstək cavab variantını seçiblər. Bu sualda iştirakçıların yalnız 6% hansısa bir müxalifət partiyasının və ya YAP-ın namizədi üçün siyasi kampaniyanı dəstəkləyərdi cavab variantını seçib. Siyasi kampaniyalara dəstəyin bu qədər aşağı olması ölkədə seçki sisteminə olan inamsızlığı göstərir. Suallardan biri iştirakçılardan nəyə görə vətəndaş cəmiyyətində aktiv olmalarını, hansı səbəblərdən aktiv olmaq istədiklərini soruşub. İştirakçıların 31% bunu onun vətəndaşlıq borcu olduğunu qeyd edir. Sorğunun nəticələrinin əhəmiyyəti nədən ibarətdir? Sorğunun nəticələri həm təcrübə, həm də nəzəriyyə üçün bəzi təkliflər irəli sürür. Bizim nəzəriyyə üçün təkliflərə vaxtımız yoxdur, amma mən təcrübə üçün təkliflərdən danışacağam. Təcrübə üçün sorğunun nəticələri vətəndaş cəmiyyətində aktiv olan fərdlər və təşkilatlar üçün 3 şey təklif edir. Birincisi, iştirakçıların 1/3 hüquq mühafizə orqanları əməkdaşları ilə qarşılaşdıqda onların öz hüquqlarının nə olduğunu bilmirlər. İkincisi, iştirakçıların yüksək faizi və yaxud böyük əksəriyyəti hüquq mühafizə orqanları əməkdaşlarının şübhəli şəxs qismində saxlanılanlara, terrorçulara və müharibə əsirlərinə qarşı zorakılıq və ya güc tətbiq etməsinin məqbul olduğunu düşünür. Üçüncüsü, məişət zorakılığı kontekstində qadın hüquqlarının müdafiəsidir. Sorğunun nəticələri bu sadaladığım 3 sahə üzrə vətəndaş cəmiyyətində aktiv olan fərdlər və təşkilatlara məlumatlandırma işini təşkil etməyi tövsiyə edir. Bir neçə ildir ki, əkinçi olaraq Azərbaycanlı izləyicilərin hər zaman faydalana biləcəyi, keyfiyyətli və ən əsas ödənişsiz kontent hazırlamağa çalışırıq. İndiyədək təqdim etdiyimiz onlarla animasiya və yüzlərlə çəkilişlər tələbələrin, mütəxəssislərin, müəllimlərin və ümumiyyətlə yeni mövzulardan xəbərdar olmaq istəyən çox sayda insanın marağına səbəb olub. Bu illər ərzində hazırladığımız videolar təhsil, texnologiya, ictimai fəallıq, iqtisadiyyat, gender bərabərliyi, ətraf mühit, ifadə azadlığı, hüquq, demokratik inkişaf, mədəniyyət və digər mövzuları əhatə edib. Məqsədimiz çoxlu baxış gətirən deyil, çoxlu fayda gətirən videolar hazırlamaqdır. Amma bu, düşündüyümüz qədər asan deyilmiş. Gördüyümüz iş kifayət qədər resurs, əmək və təbii ki, davamlılıq tələb edir. Bu səbəbdən Patreon platformasından istifadəyə başladıq. Əkinçinin Patreon hesabının populyarlaşmasına çox böyük ümidlərimiz və gözləntilərimiz var.
Bəziləriniz Patreon haqqında ilk dəfə eşidirsiniz. Əslində çox sadə izahı olan bir platformadır. Təsəvvür edin ki, siz rəssam və ya musiqiçisiniz. Sosial şəbəkələrdə sizi izləyən, işinizi bəyənən çox sayda insan var. Patreon platforması sizə imkan verir ki, izləyicilərinizin könüllü aylıq ödənişləri sayəsində işinizi davam etdirəsiniz. Sərgi, konsert zallarından asılı qalmayasınız. Amma bu təkcə rəssam və musiqiçilərə aid deyil. Məsələn, əkinçiyə bənzər fəaliyyətlə məşğul olan bəzi layihələrin 10 minlərlə patronu var. Biz də düşündük ki, nə üçün əkinçinin Patreon hesabı olmasın? Sizin dəstəyiniz sayəsində biz daha çox və daha keyfiyyətli kontent yaratmağa davam edə biləcəyik. Amma bu dəstək yalnız maddi dəstək deyil. Dəstəkçilərimizin sayının artması gördüyümüz işlərin faydalı olduğuna dair əminlik verir. Patreon platformasından istifadə çox sadədir. Hesabınızı açırsınız, sizə uyğun dəstək növünü seçirsiniz və Patreon özü hər ayın ilk günü kartınızdan seçdiyiniz dəstək növünə uyğun ödəniş tutur. Bu qədər. Sonda onu demək istəyirik ki, dəstəkçilərin sırasına qoşulmaq istəyən, amma məhdud imkana görə bunu edə bilməyənlər narahat olmasın. Daha öncə dediyimiz kimi, bizim əsas məqsədimiz daha çox insanın hər zaman faydalana biləcəyi keyfiyyətli və ödənişsiz kontentin yaradılmasıdır. Bunun üçün mütləq patronumuz olmalısınız deyə məcburiyyət yoxdur. Amma imkanınız patron olmağa çatırsa və bizim işimizi bəyənirsinizsə, patronlarımızın sırasına qoşulmağınız bizim üçün çox önəmlidir.